daxil olaq. Hər kəsi görürüm ekranı. Mən görürəm, aynı. Öz adım var. Bəli. Bəli, İlahə. Sizdən görə bilirsiniz, müəllim. Mən hazırda sizi görmürəm. Sən özün ekranı görürsənmi? Ay müəllim, mən sizi görə bilmirəm. Bəs kabildən ekranı görürsən, nə görürsən monitorda? Ay müəllim, mən kompüterin ekranı görmürəm, ay müəllim. Azərbaycanın şimalında yerləşən dövlətlər hansılardır? Görevlərin görevləndirilmə ok gəlib ay müəllim. İlahə, yəqin ki sənin internetin zəif olduğu üçün görüntü sənə biraz gec gəlir sanır. Yəni onunla bağlı ola bilər. Düzəlmədi, dəyişiklik olmadı ki. Xeyr, müəllim, elə qalıbdı. Onda da biz bəcə İlahə. Suallara qulaq as, suallara da cavabları diqqətlə qulaq as, elə də cavab verə bilərsən. Aha, mən. Demək ki, var. Test tapşırıqlarıdır, 10 dənə sualdır. Ötən dəfə keçdiyimiz iki mövzunu əhatə edir. Başlayırıq, səbirli olun, diqqətli olun, cavabları diqqətlə dinleyin, ondan sonra cavab verin. Birinci sualımız belədir. Azərbaycanın şimalında yerləşən dövlət hansıdır? Üç dövlət adı verilib. Atropatena, Manna, Albaniya. Əl qaldırmalıyıq. Mən sizin əl qaldırmanızı görmürəm. İlk kim cavab vermək istəyir bu suala? Kim bilirsə cavab verir. Məlum, kəndi. Bu üç dövlətdən hansı Azərbaycan şimalında yerləşir? Atropatena, Manna, Albaniya. Uşaqlar, cavab verə bilərsiniz. Cavab verməliyim. Cavab necə edin? Necə edin? Mənə deyəcəksiniz, mən seçəcəm cavabı. Yaxşı, mən. Mənim qaldıraq, həli. Məlim, buyur, nədir? Məlim, Azərbaycanın şimalında olan dövlət Mannadır. Mannadır. Başqa cavab olsa? Atropatena. Azərbaycanın şimalında yerləşən dövlət Atropatenadır, əmə. Başqa cavab olan var mı, digər uşaqlar? Ay uşaqlar, əl qaldırmayın, müəllim görmür sizi. Bəli, mən hazırda həmin ekranı görürəm, uşaqlar. Demək istəyən desin də, abiz dinə. Müəllim, Atropatena deyirəm. Atropatena deyirəm. Uşaqlar, şimal və cənub anlayışlarını yəqin ki bilirsiniz də. Hazırda bizim yaşadığımız Azərbaycan Respublikası, qədim Azərbaycan torpaqlarının şimalını əhatə edir, yoxsa cənubunu? Şimalını. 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 Bəli, bu üç dövlətdən hansı bizim indi yaşadığımız ərazidə olubdur? Albaniya, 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 Albaniya. Yoxlayaq. Albaniya, annem, çünki Albaniyanın paytaxtı Tiraliya şəhəri olub. Bəli, bəs uşaqlar, niyə fikirləşmədən, düşünmədən cavab verirsiniz? Siz səhv cavablandırmışsınız. Həm Atropatena, həm Manna, Cənubi Azərbaycan torpaqlarında mövcud olan dövlətlərdir. Şimali Azərbaycan torpaqlarında yaranmış ilk dövlətimiz isə Albaniyadır. Buna görə də bir də sizə xatırladım ki, cavab verərkən diqqətli olun. Keçirik növbəti suala. Atropatena əhalisi hansı dinə sitayiş edirdi? Zərdüştlük. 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 Zərdüştlük, müəllim. Birinci mən dedim. Oram, zərdüştlük. Zərdüştlük. Aferin, doğru. Zərdüştlük dini. Tamam edək, uşaqlar. Bu sualda biraz daha diqqətli olun. Uyğunluğun pozulduğu variantı seçin. Albaniyanın təbəqələri göstərilib uşaqlar. Birinci təbəqə, ikinci təbəqə, üçüncü təbəqə. Birinci variantda yazılıb ki, birinci təbəqəyə, üzr istəyirəm, patşa, ordu başçısı, hakim daxil idi. İkinci təbəqəyə kəndlər daxil idi. Üçüncü təbəqəyə hərbçilər daxil idi. Bəli, ikinci təbəqə hansı aiddir mənim dedin? Ekranı görmürsən, sən nadir. Xeyr.
Atropatena hansı dine sahip şedirdi? O bilen var. İnternet sahibi olduğu için görüntü değişmiyor uşaqlar. Birinci təbəqə, onu da səsləndirirəm. Birinci təbəqə, paça, ordu başçısı, hakim. Hakimlər. İkinci təbəqə, səhlilər. Üçüncü təbəqə, həmçilər. Hansı səhvdir? Məli. Bəli. Buyur, Nadir. Ay, məlim, orada əkincilər və hərbikilərin yeri dəyişir sanıbdır. Uşaqlar, bax, belə deyək. Albaniyada birinci təbəqəyə kimlər daxil idi? Əməlim, ikinci təbəqə. Bax, əlim. İkinci təbəqədə kətlər olmalı deyil, məlim. Üçüncü təbəqədəki olan hərbikilər ikinci olmalıdır. Kətlə olansa üçüncü də olmalıdır. Bəli, mən son deyirəm, ay məllim. İkinci təbəqə kəndlər cavabı yanlışdır. Çünki Albaniyada ikinci təbəqəyə din xadimləri daxil. Nadir, üçüncü təbəqədə hərbçilər din xadimləri deyil. Üçüncü təbəqə hərbçilər cavabı doğrudur. Sonraki cavab. Daha doğrusu sonraki sual. Görürsünüz uşaqlar yeni sualı. Xeyr, müəllim. Xeyr. Təəssüf ki, görə bilmirsiniz. Onda mən səsləndirim, dinləyirsiniz. Albaniyada qul əməyindən geniş istifadə olunurdu. Sizcə bu ifadə doğrudurmu, yoxsa yanlışdırmı? Yəni, Albaniyada qul əməyindən geniş istifadə olunurdu, yoxsa yox? Müəllim, demək olar. Demək olar. Amin. İlahə, buyur. İstifadə olunmurdu, müəllim. O qədər çox istifadə olunmurdu. Yəni, şərq dövlətlərindəki səviyyə qalxmamışdı. Yəni, müəllim, doğru deyil. Doğru deyil, bəli, doğru deyil. Ay, müəllim, bir deyil ki, mən çıxdım, bu nə oldu, ekran göstərmir. Uşaqlar, sizin internetinizdə olan problemlə bağlıdır. Mən görürəm, amma indi doğru deyil bastıza, mən bir də onu görürəm. Bəli, uşaqlar, düzdür, Albaniyada qullar var idi, lakin digər dövlətlərdən fərqli olaraq qul əməyindən geniş istifadə olunmurdu. Əsas istehsalçı təbəqə kəndlilər idi. Davam edək. Albaniyada neçə dildə Məllim, mən çaşıb çıxdım. Eşitmədim, məllim, mən sizi. Məllim, mən çaşıb çıxdım. 26. Ay, məllim, 26. 26, 26. 26. 26. Basın, ay, məllim, üstündə. Ay, məllim, 26. Davam edək. Hansı Atropatenanın şəhəri deyil? Necə? Arnazana, Qazakan, Aynhan. Üç şəhər deyil. Üçüncü məllim, C bəndi. Qazaka deyil, məllim, üçüncüsüdür. Üçüncüsüdür. C bəndi, bəli, məllim, üçüncüdür. Qazaka. Birinci məllim. Mizraq nədir? Nə? Mizraq. Çevruzlu döyüş aləti. Çevruzlu döyüş aləti. Nizə. Bəli, döyüş aləti yəni. Doğrudur uşaqlar, aferin sizə. Albaniyanın mərkəzləşmiş dövlət olması haqda məlumat verib ki, Aristotel. Mən Strabon. İki sualımız qalıb uşaqlar, davam edək. Albaniyanın şərqində yerləşirdi. Bax, diqqətli olun, siz ərazilərin yerləşməsini biraz çətin, belə deyək. Daha çox cəhətlərdə çətinlik çəkirsiniz, diqqətli olun. Albaniyanın şərqində yerləşirdi. Atropatena, Xəzərdən idi, İberiya. Şərqində, məllim? Albaniya dövlətinin şərqində yerləşirdi. Atropatena, Xəzərdən idi, İberiya. Hansı cavab doğrudur?
İmperiya. Bak uşaqlar. Albaniya dedik ki, indiki Azərbaycan Xəzər dənizi müəllim. Şərqində yerləşən Xəzər dənizi. Yox ya. Xəzər dənizi. Xəzər dənizi. Uşaqlar, biraz bu cəhət məsələsində diqqətli olun. Sonuncu sualımız uşaqlar. Diqqətli olun biraz. Albaniyada təbəqələşmənin olduğunu göstərmir. Yəni, bax, bu üç variantdan hansı bizdə Albaniyada təbəqələşmə olduğunu göstərən mənbə deyil. Məllim, bir tane deyim bak. Pullar, qəbirlər, evlər. Yəni, biz bu üç mənbədən hansıları araşdıranda Albaniyada təbəqələşmə olduğunu görə bilirik. Amma biri bizə bu barədə məlumat verən mənbə deyil. Məlim, evləri araşdıranda yəni görə bilirik. Kasıbın evi çiğ çarpışdan olacaq. Padişahın evi o əməlim. Qadan. Qəbirlər. Aha. Aha, bəs qəbirlər var yəni nədə? Qəbirlərə əsasən biz. Aynen, bəs pullar. Pullar, ay məlim, pullar. Pullar, aynen. Çünki qəbirlər. Məlim, mən qəbirlər deyirəm. Mən pullar deyirəm, ay məlim. Pulların üzerinde adlı sana şey yapar. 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 Pulları götürün. Götürün sonra müzakirde. Baka. Aferin Cesur. Yes. Doğru cevaplandırdın. Aynen pullar ancak adlı sanlı ya da kralların adını. Çünkü hemen Makedonyalı İskender'in adına kəsilən pullar var. Kasıblı adına pul kəsilir ki. Bəs uşaqlar, qəbirlər bizə, qəbir abidələri bizə. Aynen, kralın qəbri ay məllim, böyük olacaq, keçi olacaq, üstündə saray salınacaq ay məllim. Nə bilim. Məbəddəsə, kasıbın ki, ama hemen bilinir də, bir dənə orada baş duracaq ya da taxta. Bir dənə taxtaların cavablarını da eşidək. Uşaqlar, qəbir abidələri bizə necə göstərə bilər ki, Albaniyada təbəqələşmə, yəni varlı insanlar da, kasıb insanlar da olub? Necə deyə bilərsiniz bunu? Varlı adamın həmən varlı varlı şəkildə olacaq. Yəni üstü məsələn qızılla örtülə bilər. Üstündə məbəd inşa oluna bilər. Cəsur, bax biz Albaniyadan danışırıq da indi. Uşaqlar, bax əslində bilirsiniz sadəcə olaraq ifadə etməkdə çətinlik çəkirsiniz ola bilsin ki, nadir niyəsə çıxıb xəttə deyil, yəqin ki, qayda pozulub. Uşaqlar, bax, qəbir abidələri İslam dinini yaranana qədər dərsimizdə də belli ki, qəbir abidələrinə həmin ölən şəxsin əşyaları qoyulurdu. Bəli. Beləliklə, təbii ki, varlı şəxsin qəbir abidəsi daha zəngin olacaq, nəinki yoxsul bir adamın qəbir abidəsi. Bəli, bəli. Və bu şəkildə qəbir abidələri bizə təbəqələşmə barədə məlumat verir. Uşaqlar, oraya xoşunuza gəldi. Məlim, mənə xoşuna gəldi. Məncə. Və mən düşünürəm ki, biz bundan sizin keçən dərsi necə öyrəndiyinizi az da olsa yoxlamış olduq. Abi, sənin səsin demək olar ki, çıxmırdı. Belə görünür ki, sən o qədər də yaxşı hazırlaşmamışsan dərsə. Mənim xeyr hazırlaşmışım. Ha,